Demokratlar Florida, Illinois ve Arizona ştatlarında büyük farkla Biden'ı destekleyip ve onun Noyabr'da geçirilecek ümummilli seçkide Prezident Donald Trump'ın rəqibi olmaq şansını artırıb. Bugün kampanyamız gözəl nəticələr əldə etdi. Biz Demokratlar Partiyasının prezidentliyə nominasiyasını əldə etməyə çox yaxınlaşdıq və biz bunu Noyabr'da qalib gəlmək üçün ehtiyacımız olan geniş koalisiya yaratmaqla edirik. Biden çərşənbə axşamı əldə etdiyi qələbələrlə birlikdə partiyanın nominasiyasını əldə etmək üçün lazım olan delegasiyaların yarısını qazanıb. Exit poll nəticələrinə əsasən o Afroamerikalılar, mötədillər və yaşlar arasında Vermont ştatının senatoru Bernie Sanders'a qalib gəlib. Bəzi seçicilər fikirlərini dəyişərək Sanders əvəzinə Biden əsas verib. Ki yaxşı səslənən şeylərin çoxu artıq məncə əl çatmazdı. Ohio rəsmiləri səs verməyə təxirə salıb və buna səbəb olaraq bəzi seçicilərin virusa yoluxduqlarından xəbərsiz olma ehtimalını irəli sürüb. Vicdanlı insanlar səs verməyə gedə, amma virusa yoluxduğundan xəbərsiz ola bilər. Rəy sorğuları seçiciləri ən çox narahat edən məsələnin sağlamlıq sığortasının olduğunu göstərir. Bu pandemiyaya qarşı mübarizə müharibə kimi fövqəladə vəziyyətdir. Bu mübarizədə hökumətdən hər səviyyədə liderlik və əməkdaşlıq tələb olunacaq. Bidenin bəzi tərəfdarları deyir ki, bu onların ilk seçimi deyildi. Lakin o keçmişdə sərgilədiyi performansına, diplomatiyasına görə mənim üçün cəlb edici oldu. O hətta vitse prezident ikən prezident kimi idi. Bir çox ştat qarşıdan gələn primerizləri pandemiya ilə bağlı narahatlıqlar səbəbilə təxirə salır.